إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين أما بعد Aziz kardeşlerim, həmişə olduğu kimi sizə Allahdan qorxmağı və Peyğəmbər sallallahu aleyhi və səlləmin yolunu tutub getməyi nəsib edirəm. Bugün sizə əzəmətli zikirlərdən və mübarək kəlmələrdən sayılan təvəkkül kəlməsi barədə danışacağım. Bu kəlmə həm Allahın kitabında, həm də Peyğəmbər sallallahu aleyhi və səlləmin hədislərində öz təsdiqini tapmışdır. Həsbunallah və ni'məl vakil. Allah bizə yetər. Bu nə gözəl qoruyandır. Sələflərdən biri sıxıntı içində olan qardaşına belə bir məktub yazır. Təsəlli məktubu. Yazır ki, əgər Allahın dostu olsan, heç bir düşmən sənə zərər yetirə bilməz. Yox, əgər Allaha qarşı çıxsan, heç bir dost səni onun əzabından qurtara bilməz. Hər bir işdə mömin adam yalnız və yalnız Rəbbinə təvəkkül etməlidir. Həsbunallah və ni'məl vakil deməklə. Bayaq dediyim kimi bu kəlmə həm Qur'an-ı Kerimdə, həm də sünnədə öz əksini tapıb. Quranda həm mənfəət diləmək, həm də zərəri dəf etmək xüsusunda bu kəlmə xüsusilə zikr olunur. Birincisinə, yəni mənfəət diləməyə dair Uca Allah ayədə buyurur. وَلَوْ أَنَّهُمْ رَضُوا مَا آتَاهُمُ اللَّهُ وَرَسُولُهُ وَقَالُوا حَسْبُنَا اللَّهُ سَيُؤْتِينَا اللَّهُ مِنْ فَضْلِهِ وَرَسُولُهُ اِنَّا اِلَى اللَّهِ رَاغِبُونَ Kaş, onlar Allah'ın ve onun Resulunun onlara verdiğine razı kalıp, Allah bize yeter, Allah da bize öz lütfünden verecek, onun Resuludur, deyərdilər. Həqiqətən də biz Allaha rəğbət bəsləyirik. Diqqət edin, Allah subhanahu teala onlara nəyi deməyi təşviq edir? Allah bizə yetər. Həsbunallah. Və ayənin sonunda biz Allaha rəğbət bəsləyirik. Yəni, ümidimiz Allahadır. Mənfəət əldə etmək üçün. Adam evlənmək istəyir, ilk əvvəl Allaha dua eləməkdənsə, Allaha yönəlməkdənsə, Allahdan istəməkdənsə, öz ağlı ilə hərəkət edir. Sonra da peşman olur, ailəsi dağılır. Mini alır, Allaha dua etmədən, istixarə etmədən, Allaha təvəkkül etmədən. Sonra başına bir iş gəlir, yenə peşman olur. Nəyə görə işin əvvəlində Allaha təvəkkül etməyək? Həsbunallah və ni'məl vakil deməyək. Həsbunallah, Allah bizə yetər. Yəni, görəcəyimiz işdə bizə yol göstərməyə, bizə xeyir verməyə, bizə mənfəət əldə eləməyimizə yetər. Eləcə də həmin işdə başımıza gələcək bir fəlakətdən bizi qorumağa yetər. Növbəti ayədə şəri dəf etmək üçün bu kəlmə istifadə olunur. Bu da məşhur ayədir. Əl-İmran surəsinin 173-174-cü ayələrində
Allah subhanahu teala sahabeler barədə xəbər verir. Xəndək döyüşündən əvvəl münafiqlərdən bir qismi sahabelərin yanına gəlir və onları qorxudur. Qorxudur ki, sizin üzərinizə böyük bir ordu gəlir. Qorxudur ki, onlar dinlərindən dönsünlər, vətənlərini qoyub qaçsınlar və s. Görün, Allah subhanahu teala həmin ayələrdə nə buyurur? Onları necə vəsf edir? Onların nə cür mömin olduğunu göstərir. اَلَّذ۪ينَ قَالَ لَهُمُ النَّاسُ اِنَّ النَّاسَ قَدْ جَمَعُوا لَهُمْ فَخْشَوْهُمْ فَزَادَهُمْ اِيمَانًا وَقَالُوا حَسْبُنَ اللّٰهُ وَنِعْمَ الْوَكِيلُ حَسْبُنَ اللّٰهُ وَنِعْمَ الْوَكِيلُ فَانْقَلَبُوا بِنِعْمَةٍ مِنَ اللّٰهِ وَفَضْلٍ لَمْ يَمْسَسْهُمْ سُوءٌ وَاتَّبَعُوا رِضْوَانَ اللّٰهِ وَاللّٰهُ ذُو فَضْلٍ عَظِيمٍ Bəzi adamlar möminlərə, yəni sahabələrə, cəmaat sizə qarşı ordu toplayıbdır, onlardan qorxun dedilər. Bu söz onların imanını daha da artırdı. Onlar, Allah bizə yetər, bu nə gözəl qoruyandır dedilər. Təvəkkülə baxın. Onlar özlərinə heç bir pislik toxunmadan, Allahın neyməti və mərhəməti sayəsində geri döndülər və Allahın razılığına tabi oldular. Allah böyük lütf sahibidir. Bu hadisəyə diqqət yetirsəz, burada elə böyük ibrətlər var ki, qardaşlar. Əvvəla, 40-a yaxın müsəlmanların Peyğəmbər s.ə.v-in zamanında döyüşləri olub. Döyüşüblər, bəzilərində itki verib, bir qismində uduzub, məqlub olub. Yeganə əhzab döyüşüdür ki, döyüşsüz düşmənə qalib gəlirlər. Allah subhanahu teala səhrada bir fırtına qoparır, düşmənin çadırlarını, darmadağın edir, heyvanlar da pərən-pərən düşür və düşmən geri çəkilmək məcburiyyətində qalır. Diqqət edirsinizmi? Həsbunallah və ni'məl vəkil kəlməsi nəyə qadirdir? Həmin döyüşdə sahabələr təhsə həsbunallah və ni'məl vəkil deyib oturmur. Bu cür təvəkkülün özü də küfürdür. Evində otur, işləmə, dinən ki, göydən mənə ruzu gələcək. Belə eləmək də olmaz. Nəyə görə xəndək döyüşü adlanır o döyüş? Xəndək qazırlar. O böyük ordunu qarşılamaq üçün səbəbləri də götürürlər. Səbəbləri də ədən tutmaq lazımdır. Yoxsa boş-boşuna təvəkkül eləməyin özü böyük günahdır. Rasulullah s.ə.v. səhabəyə gedir, dəvəni bağla, sonra təvəkkül elə. Və hər iki təvəkkülü özündə cəm edən ayə də var. Yəni, həm mənfəət əldə etmək, həm də zərəri dəf etmək barədə ayrıca bir ayə də var. Bu ayə hər ikisinin özündə cəm edir. Diqqət edin. Allah Subhanahu taala deyir: "Və lən səəltəhum mən xaləqəs səmavat vəl ard leyəqulunna Allah. Qul əfəraytum mə tədəun min dunillah in əradəni Allah bi durrin. Hal hunnə kəşifətu durri? Əv əradəni bi rəhmətin?" Həl hünnə mumsikətü rəhməti? Qul, həsbi Allah. Aleyhi yətəvəkkəlilu. Əgər sən onlardan göyləri və yeri kim yaratmışdır deyə soruşsan, onlar mütləq Allah deyəcəklər. Bir deyin görək, əgər Allah mənə bir zərər toxundurmaq istəsə, sizin Allahdan başqa ibadət etdikləriniz onun göndərdiyi o bəlanın qarşısını ala bilərlər. Ya da o mənə bir mərhəmət göstərmək istəsə, o tapındıqlarınız, o bütlər onun mərhəmətinin qarşısını ala bilərmi? Ayan ardını deyəcəm, qardaşlar. Hər namazdan sonra siz zikirlər edirsiniz. O zikirlər əsnasında Allahümmə lə məniyə limə ətəytə وَلَا مُعْتَيَ لِمَا مَنَعْتَ وَلَا يَنْفَعُ زَلْ جَدُّ مِنْكَ الْجَدِّ deyirsiniz. Siz bilirsiniz bunun mənası nədir?
لَمَنْ اَلِمَا اَتَيْتَ Allah'ım sen bana bir ruzu verme istesen onun kabağını hiç kes alabilmez. Fikir verirsiniz bu ne demektir? Beş namazdan sonra bu zikri edirsiniz. Beş defa Allah'a gelben tevekkül edirsiniz ki Allah ruzu verme istese onun kabağını hiç kes alabilmez. Ve hemsinin eksine elinden alsa onu sana hiç kes verebilmez. Yalnız Allah'a tevekkül etmeye lazım. Odur ki Allah subhanahu teala emredir. Bir kul de. Mene Allah yeter. İster ruzu vermey, ister zarara def etmey hususunda mene Allah yeter. Tevekkül edenler yalnız Allah'a tevekkül edirler. Hemsinin seher akşam zikirlerinde zikredirsiniz. Yedi defa. Hasbiyallahu lezi la yadurur. Hasbiyallahu la ilahe illa huve tevekkal aleyh ve huve Hasbiyallahu la ilahe illa huve tevekkal ve huve Rabbul arşil azim. Ehsen. Allah mene yeter. Allah'tan başka ibadete layık mabud yoktur. Allah'a tevekkül ederim. O büyük erşin Rabbidir. Yedi defa bunu deyirsiniz. Bilirsiniz ne baş verir. Resulullah sallallahu aleyhi ve sellem deyir ki, bunu deyen adamın Allah subhanahu wa ta'ala dünya ve ahiret sıkıntılarını aradan kaldırır. Dünya ve ahiret sıkıntılarını. Tesavvür edirsiniz bu ne demektir kardeşler. Bu dünyada öyle bir insan yoktur ki onun sıkıntısı olmasın. Yeryüzünün en varlı insanının bile sıkıntısı var. Vallahi ki var. En varlı insanın. Resulullah sallallahu aleyhi ve sellem bir gün Ebu Zer radıyallahu anh'a der ki ya ey Ebu Zer sen öyle bilirsen ki var dövləti çok olan adam zengin adamdır. Ebu Zer kimi sahabe bəli deyir. Sonra yine sual verir. Deyir sen öyle bilirsen ki var dövləti olmayan adam kasıb adamdır. Ebu Zer bəli deyir. Onda Resulullah sallallahu aleyhi ve sellem ona başa salır. Deyir, xeyr, ey Ebu Zer. Zəngin o adamdır ki, onun qəlbi zəngindir. Kasıb o adamdır ki, onun qəlbi kasıbdır. Əsl mümini Peyğəmbər sallallahu aleyhi ve sellem hədislərin birində vəsf edir. Deyir ki, müminin işləri çox qəribədir. Bu da yalnız müminə xasdır. Allah ona nimət bəxş etdikdə şükür edir. Bu onun xeyrinə olur. Ve onu imtihan etdikdə, ona bir müsibət göndərdikdə səbr edir. Bu da onun xeyrinə olur. Dəfələrlə sizə nəsihət etmişəm, tövsiyə etmişəm ki, sıxıntı gəldiyi zaman, bu da labüddür, müminsin sizə o sıxıntı gəlməlidir. Sıxıntı gəldiyi zaman dərhal fikirləşin ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin belə bir hədisi var. Allah bir bəndəsinə xeyir nəsib etmək istədikdə, digər rivayətdə də bir bəndəsini sevdiyi zaman onu imtihana çəkir. Bu bir. Yəqin bil ki, Allah səni sevir. İkinci hədisdə Resulullah sallallahu aleyhi ve sellemin hədisində deyir, ən çox imtihana çəkilən peyğəmbərlərdir, sonra onlara oxşarlar və oxşarlar. Nə qədər çox imtihanın artarsa, sevinməlisən ki, Allah səni sevir və peyğəmbərlərə oxşayırsan. Üçüncüsü, hər bir imtihan, hətta ayaqla batan tikan belə sənin günahların üçün kəffarədir, onları silib aparır. Hər bir imtihana səbr eləməyin savabının artması üçün bir səbəbdir. Və bu imtihanlardan sonra vallahi ki, yollar açılır. Bunu təcrübədən keçirən insanlar yəqin bilirlər. Yollar açılır, sonuncu yolda inşallah cənnət olacaqdır. Allah hamımıza Firdevs cənnətini nəsib eləsin. Amin. Odur ki, bu sıxıntılar gəldiyi zaman onları Allaha həval edin. Ki Allah subhanətə alə sizə bəs edər. Yer üzündə nə qədər müsəlmanlar var, başlarına o qədər müsibətlər gəlir ki, heç bəlkə də tək düşünün yadına düşür ki, qalxıb bir iki rükət namaz qılıb, namazda Allaha təvəkkül eləsin, Allahdan kömək diləsin, həsbi Allah və ni'mal vəkil desin.
Allah isə Quranda dəfələrlə xatırladır bizə bunu. Təvəkkül edin, təvəkkül edin. Yalnız Allaha təvəkkül edin. وَاسْتَعِينُ بِالصَّبْرِ وَالصَّلَةِ İstianə bilirsiniz nədir? Kömək diləmək, Allahdan kömək diləmək. Nə ilə? Bissabr və salə, səbr etmək və namaz qılmaqla. Namaz qılırsan və Allahdan kömək diləyirsən. Bu ayəni milyonlarla müsəlmanlar oxuyub üstündən keçir, fərqinə varmır. Diqqətlə bu ayəyə baxsalar, təfsirlərini oxusalar görərlər ki, istianə dinin yarısıdır. İbn-i Qeyyim rahiməhullah deyir, təvəkkül dinin yarısıdır. Sonra da bu ayəni oxuyur. İyyəkə nə'budu və iyyəkə nəstəin. Biz yalnız sənə ibadət edir, dinin yarısı budur və yalnız səndən kömək diləyirik. İkinci yarısı da budur. Təvəkkül. Hansı müsəlman başına bir müsibət gələndə birinci növbədə Allaha müraciət edir? Əsl müsəlman. Yaqub aleyhissalam. Başına müsibət gəlir, oğlunu itirir, nə deyir? İnnəmə əşqü bəthi və hüznə ilə Allah. Mən öz dərd qəmmi ancaq Allaha şikayət edirəm. Ayşə radiyallahu anhanın başına müsibət gəlir, hamı onun barəsində şübhəydir. Hamı bizlər onun yanında toya bayrama yetməliyik. Hamı onun barəsində şübhəydir. Münafiqlər onu zinada ittiham edir. O da ağlaya-ağlaya deyir, İnnəmə əşqü bəthi və hüznü ilə Allah. Yaqub aleyhissalam kimi. Allah subhanət hələ ona bəraət qazandırır. Və Ayşə radiyallahu anh deyir ki, mən bilirdim ki, Allah subhanət hələ məni təmizə çıxaracaq. Ancaq heç ağlıma gəlmirdi ki, qiyamətə qədər oxunacaq ayələr nazil edəcək. Budur, kim Allaha tam səmimiyyətlə təvəkkül edirsə, Allah onu qoruyur. Allaha təvəkkül edin, qardaşlar. Allahın 99 adından biri Əl-Həsibdir. Əl-Həsib adının əsl mənası haqqı hesab edən deməkdir. Lakin hesaba çəkmək o mənadadır ki, səni qorumaqla sənin haqqını ödəyir. Quran-ı Kərimdə iki yerdə Ən-Nisa surəsi 6-cı ayədə və Əhzab surəsi 39-cu ayədə eyni ayə var. Həmin ayədə Allah Subhanahu taala deyir: وَكَفَى بِاللَّهِ حَسِيبًا Haqqı hesab etmək üçün Allah yetər. Onu sübut eləmək üçün İbrahim aleyhissalamın başına gələni misal çəkmək ən gözəl misaldır. İbrahim aleyhissalam Allaha iman gətirdiyi vaxt, ona peyğəmbərlik verildiyi dövrdə Səhih hədislərdə gəlir ki, yer üzündə ondan başqa mömin yox idi. Yer üzündə. Təsəvvür edirsinizmi? Yer üzündə. Hamı kafir, müşrik, yeganə, İbrahim əleyhissalam mömin. Və hamıya qarşı durur. Rəbbini, dinini müdafiə edir. Cavan olmağına baxmayaraq, hətta qövmünə hədə qorxu da gəlir. Sonra da dediyini yerinə yetirir. Bütləri sındırır və baltanı böyük bütün boynundan asır. Nəticəsi nə olur? Kafirlər yığışır, böyük bir tonqal qalır, misli görünməmiş. Onu manzanağa qoyur və odun içinə atırlar. Baxın, İbrahim əleyhissalam əslində hər tərəfdən əlini üzmüşdür. Qohumlardan, hətta doğma ata belə onun tərəfini saxlayan yox idi. Heç kəs onun tərəfini saxlamadı. Əl qolunu bağlamışdılar. Qaça bilmir. Manzanaqla odun içinə atacaqdılar. O boyda hündürlükdən ora düşəndə Allah bilir ona nə zərər dəyəcəkdi. Və odun içindən də salamat hələ indiyə qədər heç kəs sıxmayıb. Yanmalı da odun içində. Adam Hər şeydən əlini üzməli idi. İbrahim aleyhissalam isə dünyada olanlardan əlini üzsə də Rəbbindən ümidini kəsmir. Və həmin bu təvəkkül kəlməsini deyir. Həsbunallah və ni'məl vəkil. Odun içinə atırlar. Allah subhanətə alə mələklərin vasitəsilə onu
yerə salamat çatdırır. Onun içində o da əmr edir ki, İbrahim üçün sərin və salamat ol. O da onun ancaq əlin ayağında olan ipləri yandırır ki, əli ayağı açılsın. Ayağa qalxıb, qovmunun qabağına çıxsın və Rəbbinin möcüzəsini onlara göstərsin. Bir dənə də incəliyi var bu hadisədə. Oddan salamat qurtarır. Qövmü başqa cür onu öldürmək fikirləşərdilər. Bir hilə qurardılar. Kənardan oxla vurardılar, qılıncla vurardılar, başını kəsərdilər. Yox, hamısının qəlbini Allah Taala qorxu salır. Qorxu salır ki, desinlər ki, çıx get burdan. Salamat çıxıb gedir. Budur həsbunallah və ni'məl vəkil kəlməsinin gücü, qardaşlar. Bugünkü gündə müsəlmanların böyük əksəriyyəti sıxıntı içində olduqda telefonu götürür, arasızdan gedir. Kiməsə ağız asır, kimdənsə nəsə istəyir. Deyəcəm indi rəvayəti, böyük alimlərdən biri deyir ki, kim Allahdan başqasına təvəkkül edərsə, Allah onu həmin adama möhtac edər. Allaha təvəkkül edin, qardaşlar. İbn Abbas radiyallahu anhına deyir ki, Həsbunallah və ni'məl vəkil kəlməsi İbrahim aleyhissalam oda atıldığı zaman demiş, Məhəmməd sallallahu aleyhi və sələmə onun sahabələri də Xəndək döyüşündə münafiqlər onları qorxduğu zaman demişdir. Bundan da aydın olur ki, bu kəlmə Peyğəmbərlərin kəlməsi olur. İbrahim aleyhissalamın və Məhəmməd sallallahu aleyhi və sələmin bunu deməsi kifayətdir ki, Peyğəmbərlərin hamısı sıxıntı gəldiyi zaman yalnız Allaha təvəkkül edib. Həsbunallah və ni'məl vəkil deyib. Diqqət edin, Rasulullah sallallahu aleyhi və səlləm dünya sıxıntılarından heç vaxt qorxmayıb, heç onu narahat eləməyib. Həsrin üstündə yatırdı. Ömər radiyallahu anh onun üçün narahat olanda, ağlaya-ağlaya deyəndə ki, sən bu cür yerdə yatırsan, torpağın üstündə, həsrin üstündə, həsr də böyrünə iz salıb. Rum və Fars imperatorları isə cah-calal içində yaşayır. Rasulullah sallallahu aleyhi və səlləm gülə-gülə deyir ki, istəmirsən ki, dünya onların, ahirət isə bizim olsun. Dünya işləri onu qətiyyən narahat etməzdi. Onun saçında, saqqalında 20-yə yaxın ağ tükülər var idi. Bir neçəsi saçında, tağında, bir neçəsi gizgahında olan tüklərdə və bir də alt dodaq şırımında. Nəyə görə? Sahabə sual verir ona ki, ya Rasulullah, saçlarına dən düşüb. Nəyə görə? Deyir ki, Hud və onun qardaşları bu saçlara ağardı. Hud yəni surə, Quranda olan surə. O surələr ki, orada qiyamət vəsf olunur. Cənnət və cəhənnəm vəsf olunur. Başqa bir hədisdə deyir ki, kim əyani olaraq cəhənnəmi görmək istəyirsə, Təkvir surəsini, İnfitar və İnşiqaq surələrini oxusun. Gedin oxuyun, qardaşlar. Gedin diqqətlə, yavaş-yavaş ayələrin mənasını düşünə-düşünə oxuyun, görün, əgər qəlbiniz titriyəcəksə, qorxuya düşəcəksə, deməli, o qəlbdə iman var. Yox, əgər üstündən ötüb keçəcəksinizsə, sanki şeir oxuyan kimi, onda bilin ki, o qəlb artıq daşlaşıb. Peyğəmbər sallallahu aleyhi və səlləmi də qiyamət, cəhənnəm, o müsibətlər qorxudurdu. Yəni, əslində Rəbbindən qorxurdu. Və Əbu Səid el-Xudri radiyallahu anhın rəvayət etdiyi hədistə deyir ki, bir gün Peyğəmbər sallallahu aleyhi və səlləm dedi, Sur çalan mələk, suru artıq ağzına yaxınlaşdırdığı, özü də baş əydiyi və Rəbbinin əmrini gözlədiyi halda mən bu həyatda necə zövq alım? O mələk Rəbbinin sura üfürmək xüsusunda olan əmrini gözləyir. Tezliklə ona əmr olunacaq, o da sura üfürəcək. Qiyamət qopacaq. Sahabələr dərhal sual verirlər. Diqqət edin, sahabələrin heç biri qiyaməti görməyib.
Elə deyil. Lakin onların sual verməsi gələcək nəsillər üçündür. Qiyamət gəldiyi zaman neynəməliyik? Deyirlər, ya Rasulullah, biz nə deyək? Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, deyin. Həsbunallah və ni'məl vəkil aləllahi təvəkkəlmə. Allah bizə yetər, o nə gözəl qoruyandır, biz Allaha təvəkkül etdik. Qiyaməti qoyuram bir kənara, qiyamətdən qabaq Məsih Dəccal gələcək. Bilirsiniz, onun fitnəsi elə böyük olacaq ki, ancaq Allahın istədiyi kimsələr ondan canını qurtara biləcək. Odur ki, həsbunallah və ni'məl vəkil kəliməsini tez-tez təkrarlamaq lazımdır. Hər bir işdə Allaha təvəkkül etmək lazımdır. Peyğəmbər sallallahu aleyhi və səlləm maraqlı bir hadisə danışır sahabələrlə. Danışır ki, bir nəfər atlı bir qadının yanından keçir. Qadın da öz körpəsini əmizdirirmiş. Bu atlı o qədər yaraşıqlı olur, əynində bahalı geyim, atı da çox bahalı, gözəl at, zadəgan adam olur. Qadın onu görən kimi deyir, Allahım, mənim oğlumu da onun kimi et. Bu vaxt körpə anasının döşünü buraxıb, dil açıb deyir, Allahım, mən onun kimi etmə. Hədisi Buxari rivayət edir. Sonra bir kəniz səhən gəlində çaydan su gətirməyə gedir. Nimdaş paltarda. Və yenə qadın kənizə baxır, deyir, Allahım, mənim oğlumu onun kimi etmə. Körpə yenə anasının döşünü buraxır, dil açıb, deyir, Allahım, mənə onun kimi edir. Anası təəccüb edir. Nəyə görə? Axı bu varlı, sadəcan, dünya işlərində qabağa getmiş bir insan, bu biri isə kölə, alçalan, döyülən, söylən, nəyə görə? Subhanallah, görün, körpə özü anasının cavabını verir. Allahın əmri ilə. Deyir ki, anacan, bu atlı qəddar adamlardan biridir. Diqqət edin, qəddarlığına görə körpə istəmir ki, onun kimi olsun. Bu kəniz barəsində isə o zina edib deyirlər, döyürlər, söyürlər, o isə həsbiyallah deyir. Onun barəsində oğurluq edib deyirlər, döyürlər, söyürlər, o isə həsbiyallah deyir. Subhanallah, həsbiyallah, Allaha imanı olduğuna görə, Allaha təvəkkül olduğuna görə uşaq deyir, məni də onun kimi. Döyülməyə də razıdır, söyülməyə də, kölə olmağa da razıdır, təki mümin olsun. Allaha təvəkkül eləsin. Dünya malının nə faydası var ki, o dünya malı sənə cəhənnəmə aparacaq. Səid ibn-i Cübeyr, radiyallahu anh, İbn Əbbas, radiyallahu anh, ən gözəl tələbələrindən olub. Deyir ki, Allaha təvəkkül etmək imanı özündə cəm edir. Bayaq dedim sizə, imanın yarısıdır Allaha təvəkkül etmək. İbn-i Rəcəb, rahiməhullah, bu kəlməni izah edərkən tərif verir. Deyir ki, təvəkkül dünyaya və ahirətə aid hər bir işdə xeyir əldə etmək və ya zərəri dəf etmək üçün səmimi qəlbdən Allaha etimad etmək və ondan başqasının nə ruzu verməyə, nə verdiyinin qarşısını almağa, nə xeyir verməyə, nə də zərər vurmağa qadir olduğuna iman etməkdir. Budur təvəkkülün tərifi. Allahdan qeyrisinə təvəkkül etmək isə şirk sayılır. Əgər təvəkkül özü ibadətdirsə, dinin yarısıdırsa, Allahdan qeyrisinə ibadət etmək təvəkkül sayılır, şirk sayılır. Həmçinin, qardaşlar, bilirsiniz, məşhur hədisdir. Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, mənim ümmətimdən 70 min
mümin sonra o sualsız cennete gidecek. Ve diğer bir sahih hadiste gelir ki, o 70 binin her biri özüyle 70 bin aparacak. Sonra o sualsız. Kimlerdi bunlar? Bu sözü deyir Peygamber sallallahu aleyhi ve sellem hücresine. Bayra çıkana kadar sahabeler öz aralarında müzakirə edir. Biri deyir İslam'ı ilk evvel kabul edenler, o biri deyir mücahidler. Her bir söz deyir Resulullah sallallahu aleyhi ve sellem bayra çıkır ve deyir bunlar özlerine ofsun oxunmasını tələb etmeyen, her hansı bir hadisəni uğursuzluq əlaməti hesab etmeyen, bədəninə dağ basmayan və yalnız Rəbbinə təvəkkül edən kimsələrdir. Çox maraqlıdır. Niyə Rəsulullah sallallahu bu üçünü əvvəl dedi? Üçü də insanın sağlamlığına, maddiyyatına bağlı olan şeylərdir. Sonra sonunda deyir, yalnız Rəbbinə təvəkkül edən. Əvvəlki üç xisləti etməmək, sonra isə etmək. Niyə bilirsiniz? Bu işlərdə yalnız Allaha təvəkkül etmək lazımdır. Necə ola bilər, mən gedim kiminsə qarşısında uzanım, deyim, gəl əlini qoy, oxu, sənə vergi verilib, mən sənin sayəndə sağalacam. Necə ola bilər? Şəfanı verən kimdir? Allahdır. Burada dərman qəbul eləməkdən, həkimə müraciət eləməkdən söhbət gedmir. Onu eləmək caizdir. Yəni, onun bu təvəkkül aidiyyəti yoxdur. Həkimə müraciət etmək lazımdır, dərman qəbul eləmək lazımdır sağlamlığı qorumaq üçün. Onun buna aidiyyəti yoxdur. Görürsünüz, yalnız Allaha təvəkkül edənlər. 70 min sorğu-sualsız cənnətə girənlərin sırasına daxil olursan, ancaq Allaha təvəkkül edin. Allaha təvəkkül etmək barədə o qədər hədislər var ki, maraqlı hədislər, möhtəşəm hədislər. Onlardan birini danışmaq istəyirəm sizə. Hədis ya Səhih Buxaridədir, ya Müslim. Demək, İsrail oğullarından biri cəmi ilə bir şəhərdən o biri şəhərə gedir. Və həmin şəhərdə olan dostuna rast gəlir, dostunun yanına gəlir və ondan borca pul istəyir. 1000 dinar. Dostu da 1000 dinarı verməmişdən əvvəl deyir ki, şahidin varmı? Deyir, şahidim Allahdır. Deyir, bəs zamin, yəni sənə nəsə olsa bu pulu kim ödəyəcək? Deyir, zamin də Allahdır. Hər ikisi mömin olduğundan bir-birinə etibar edir, 1000 dinarı verir adına. Vədələşirlər ki, filan vaxtı sənin pulunu gətirib özünə çatdıracaq. Sahildə məni gözləyərsən. Gəmi ilə gətirəcəm. Qayıdır öz vətəninə. Vədə vaxtı gəlib çatdıqda 1000 dinarı götürür, gəlir sahilə. Gəmi də adamları dolduran kimi çıxıb gedir. Vaxtından tez. Gedir və adam gəmiyə çata bilmir. Gəmiyə çata bilmir ki, vədini yerinə yetirsin, aparıb adamın borcunu qaytarsın. Və görün, nə eləyir? Bunu heç kəs eləməz indi. Vallahi heç kəs eləməz. Yəni, bunu eləyən adama dəli kimi baxarlar. Nə eləyir? Gedir, bir kötü tapır. Kötüyün içini oyur. 1000 dinarı onun içini yerləşdirir. Sonra kötüyün ağzını bağlayır, bərk-bərk iplə sarıyır, gəlir sahilin yanına, dənizin sahilinə və əllərini qaldırır, deyir Allahım. O məndən şahid istədi, səni şahid gətirdim. Məndən zamin istədi, səni zamin gətirdim. Mənim vədimi yerinə yetir, borcumu sahibinə çatdır. Atır kötüyü dənizə. Və borc yiyəsi də həmin vaxt sahildə, o biri tərəfdə dayanıb gözləyirmiş. Gəmi ilə bərabər kötü gedir çatır sahilə. Kəramətdir bu, kəramət. Həsbunallah və ni'məl vəkil kəlməsinin gücüdür. Yalnız Rəbbinə təvəkkül elə, Allah s.ə.v. sənin üçün möcüzələr yaradacaq. Adam gözləyir ki, borcu gəlib çıxmadı. Çıxıb getmək istəyəndə baxır ki, bir kötü çıxdı sahilə. Götürür ki, evdə onu odun kimi istifadə eləyər. Gətirir,
Kötüyü yaranda baxır ki, sizindən 1000 dinar çıxdı. Bir də məktub. Allaha şükür edir ki, Allah subhanahu teala vədini yerinə yetirəndir. Yalnız Allaha zamin gətirdi. Allah da onu əvəzinə o pulu gətirib ona çatdırdı. Kaş bu rəvayətlərdən ibrət alanlar olardı. Sonra Allah subhanahu teala Quran-ı Kerim'de ayədə deyir ki, وَمَنْ يَتَّقِ اللّٰهِ يَجْعَلْ لَهُ مَخْرَجًا وَيَرْزُقْهُ مِنْ حَيْثِ لَا يَحْتَسِبْ Allah'tan qorxana Allah çıxış yolu göstərər və ona təsəvvürünə gətirmədiyi bir yerdən ruzu bəxş edər. Və nə qədər qardaşlar var ki, bir bəlaya düşür, günaha batır, sonra peşman olur, zəng edir ki, filan məsələdə filan iş olub, filan şey başıma gəlib, neyniyim? Axı, niyə görə sən əvvəlcədən Allahdan layiqincə qorxmurdun ki, Allah sənə yol göstərsin? Qorxsaydın Allahdan layiqincə, Allah sənə yol göstərərdi. Addım atmamışdan əvvəl düşünərdin, istixarə edərdin, məşvərət edərdin, qəti qərara gələndən sonra yenə də Rəbbinə təvəkkül edərdin. Bunların hamısı şərtdir. Bu həyatda və ahirətdə xoşbaxt olmaq istəyirsənsə, bunların hamısı şərtdir. Allahdan qorxmalısan. Nəyə görə? Peyğəmbər sallallahu əleyhi və səlləm hər xütbəsinin əvvəlində, hər nəsihətinin əvvəlində, hər ordunu döyüşə göndərəndə, nikah bağladıqda və s. hər zaman İttəqullah deyirdi. Allahdan qorxun. Nəyə görə? Bir dəfə demək bəs eləmir ki, tez-tez demək sahabə deyərdi ki, ya Rasulullah, sən bizi nə hesab edirsən? Biz bəyəm Allahdan qorxmuruq ki, hər dəfə bizim yadımıza salırsan. Yox. Allah qorxusu hər zaman insana su kimi lazım olan bir şeydir. Allah qorxusunu yada salmaq insana hər zaman su kimi lazım olan bir şeydir. Quran-ı Kerimi oxuyursunuz, elə bir surə yoxdur ki, orada Allah subhanahu teala möminləri qorxutmasın. Hətta elə bir ayə var ki, o ayədə iki kərə Allah təala dalbadal Allahdan qorxmağı buyurur. Ya eyyuhəlləzîne əmənu, ittəqullaha. Vəltənzur nəfsun mə qəddəmət liğadin. Vəttəqullaha, innəllaha bimə təəməlunə xəbir. Ey iman gətirənlər, fikir verirsinizmi? Möminlərə də müraciət. Allahdan qorxun. Hər kəs Allahın huzuruna hansı əməllərlə gedəcəyinə diqqət edir. Allahdan qorxun, Allah sizin etdiklərinizdən xəbərdardır. Nəyə görə Allah Taala, nəyə görə Peyğəmbər sallallahu əleyhi və səlləm qorxudurdu sahabələrini? O qorxu imanı həmişə sabit saxlayır. Ən təqvalı Məhəmməd sallallahu əleyhi və səlləm olub, belə deyil? Buna baxmayaraq Rasulullah sallallahu əleyhi və səlləm həmişə dua edib deyirdi: Allahümme inni əsəlüke xəşiyyətəkə fil qaybi və şəhədə. Allahım, həm aşkarda, həm də gizlində səndən qorxmağı diləyərəm. Yəni, məni təqvalı olmağa müvəffəq edə. Dua edirdi. Və əgər Allah qorxusu insana kömək eləmirsə, başqa neynəsə onu qorxulmağın heç bir faydası yoxdur. Burada səndən qorxub pis əməldən çəkinəcəksə, kənara gedən kimi o əməli edəcək. Bunu, indi dediyimi, dünyanın hər yerində, islah əmək koloniyalarında tətbiq etsələr, böyük nəticə verər. Yəni, ancaq Allahla qorxutsalar. Ancaq Allahla qorxutsalar. Uşağa həmsinin körpə vaxtından Allahdan qorx deməklə tərbiyə etsən, bu ona daha çox gözəl nəticə verəcək, nəinki başqa bir şeylə, yandırmaqla, kəsməklə və s. ilə. İndi bu xüsusda sizə gözəl bir rəvayət danışacağım. Demək, bu rəvayəti danışmamışdan əvvəl bir ayəni oxuyacağım. Qafir surəsinin 3-cü ayəsidir. Allah s.ə. buyurur ki, bu, günahları bağışlayan, tövbələri qəbul edən, cəzası şiddətli olan lütf sahibindəndir. Ondan başqa ibadətə layiq olan məbud yoxdur. Dönüş də onadır.
Dikkat edin, ayette Allah Teala hem ümit verir, lütf sahibidir, bağışlayandır. Hem de hede korku gelir, şiddetli ceza verecek, azab verecek. Bu da peygamberlerin üslubu olur. Peygamberler hem korkudan hem de müjde veren olur. İbn-i Kethir rahimahullah bu ayeni izah ederken Yezid ibn-i Esam'ın belə rivayet ettiğini nakledir. Deyir ki, Şam ehlinden olan əməli salih bir nəfər tez-tez Ömer ibn-i Xattab radiyallahu anh'ın məclisinə gələrdi. Bir müddət sonra Ömer onun məclisdə iştirak etmədiyini görüb filankəsin oğlu filankəs gözə dəymir deyə soruşdu. Əmir el-Muminin rəiyyətindən daim xəbər tutar, hal-əhval tutardı. Bir gün, iki gün iştirak eləmədiyini görəndə dərhal soruşur ki, haradadır bu adam? Gözə dəymir. Nə baş verib? Bəlkə nəyəsə ehtiyacı var? Onda məclisdəkilər ona deyir, ey müminlərin əmiri, o şərab içənlərə qoşulub. Ömər radiyallahu anh xəlifə idi, dərhal əmr edərdi ki, gətirin, şallaqlayın. Birincisi, içkili halda onu tutmayıblar ki, şallaqlasınlar. İkincisi isə Ömər radiyallahu anh bilir ki, o əməl salih mümindir. Kimsə onu aldadıb, bir xəta da eləyib, onu islah eləmək lazımdır. Müdriyən adamın başının üstündən basıb keçmək olmaz. Mümin qardaşındır. Onda Ömər ibn-i Xattab radiyallahu anh bu məsələni, bu səhvi görür, nə cür düzəldir? Öz katibini çağırtdırır və ona belə bir məktub yazmağa əmr edir. Bir yaz. Ömər ibn-i Xattabdan filankəsin oğlu filankəsə. Əmir əl-Muminin sənə məktub yazır. Şərəfdir bu insan üçün. Adam məktubu alanda əlinə artıq sevinəcək ki, əmir məni sayır. Mənim qeydimə qalır. Artıq bu onda əmirə qarşı sevgi yaradacaq, hörmət. Sənə salam olsun. Baxın, demir ki, fasik, kafir, xavariz və s. Yox, sənə salam olsun. Bundan sonra bil ki, mən səninlə birlikdə Allaha həmd edirəm. Allahu Akbar. Mömin olduğumuza görə sən də, mən də Allaha həmd etməliyik. Mömini, hər birimizin xətası ola bilər. O Allah ki, özündən başqa ibadətə layiq olan məbud yoxdur. O, günahları bağışlayan, diqqət edin, ayədə olduğu kimi, o, günahları bağışlayan, tövbələri qəbul edən, cəzası şiddətli olan lütf sahibidir. Ondan başqa ibadətə layiq olan məbud yoxdur. Dönüş də onadır. Sonra Ömər, diqqət edin, Allaha təvəkkül elədi ki, onu ancaq Allah islah edə bilər. Allahla qorxudur, bunu ilə kifayətlənmir. Sonra Ömər məclisdəkilərə dedi, qardaşınız üçün dua edin ki, onun qəlbi hidayətə yönəlsin. Və Allah onun tövbəsini qəbul etsin. Allah haqqdır. Budur əməli salih müminin öz mümin qardaşına olan münasibəti. Nəhayət Ömərin məktubu həmin adama yetişdikdə adam məktubu oxuyub təkrar-təkrar başladı deməyə. Allah günahları bağışlayan, tövbələri qəbul edən və cəzası şiddətli olandır. O həm öz əzabı ilə məni qorxudur, həm də günahımı bağışlayacağını mənə vəd edir. Əbu Nüeym rahimahullah bu hədisi rivayet etdikdə dalını əlavə edir hədisin, deyir ki, bu adam bu sözləri öz-özünə o qədər təkrar etdi ki, axırda ağlamağa başladı və etdiyi günahlardan bir dəfəli əl çəkdi. Bu xəbər Ömər radiyallahu anhəyə gəlib çatdıqda o dedi, həmişə belə edin. Yəni,
Mümin qardaşınızın səhv etdiyini gördükdə, onu həm Allahın əzabı ilə qorxudun, həm günahlarının bağışlanacağına ümid verin. Həm də Allaha dua edin ki, Allah onu bağışlasın, hidayətə yönəlsin. Qardaşınızın xətaya yol verdiyini gördüyünüz zaman onu islah etməyə çalışın. Onu düz yola yönəldin, üstəlik Allaha dua edin ki, onun tövbəsini qəbul etsin. Əsas bu rəvayətin sonudur, qardaşlar. Bugünkü günümüzün problemi. Ömər radiyallahu anh görün rəvayətin sonunda nə deyir? Qardaşınıza qarşı çıxıb şeytanın köməkçiləri olmayın. Düşmənləri özünüzə güldürməyin. Ey möminlər! Düşmənləri özünüzə güldürməyin. Kənardan baxan düşmənlər deməsin ki, budur. Bayaq dedim ki, böyük alimlərdən biri, Əbu'l-Aliyə rəhməhullah, deyir ki, Məhəmməd sallallahu aleyhi ve sellemin sahabələri mənə nəsiyyət edərdilər ki, Allahdan başqasına təvəkkül etmə, yoxsa Allah səni ona möhtac edər. Və mən də hamımızın adından Allaha yalvarıb deyirəm, Allahum məkfinə bi hələlikə ən həramik və əğninə bi fadlikə ən mənsibək. Allahım, halal nimətlərin sayəsində bizi haramlardan uzaq et və öz lütfün sayəsində bizi özündən başqa heç kəsə möhtac etmə. Allahım, sənə təslim olduq, sənə təvəkkül etdik, sənə iman gətirdik, tövbə edib sənə qayıtdıq, sənin uğrunda mübarizə apardıq və sənin hökmünə üst tutduq. Subhanək Allahım, o bihəmdik. Əşhədu ən lə iləhə illə əstəğfiruka və atubu iyyək.